COP29 qonaqları üçün onlayn otel rezervasiyası platforması artıq hazırdır. Bugündən başlayaraq bu platforma vasitəsilə hər kəs otel rezervasiyası edə bilər. Bunu Azərbaycan Turizm Bürosunun sədr müavini Rəşad Əliyev COP29 zamanı xarici qonaqların yerləşdirilməsi və turizm imkanlarının təqdimatı mövzusunda keçirilən mətbuat konferansında deyib. Tədbirdə o da qeyd olunub ki, otellərin və digər xidmətlərin qiymətinə agentlik müdaxilə etmiş. Bundan sonra isə yekun Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu ərazisində fəaliyyət göstərən 300-dən artıq yerləşmə vasitəsi audit olunub və onlardan 200-ə yaxın otel təsnifatdan keçirilərək ulduz dərəcəsi əldə edib. Ulduz təsnifatından keçməyən 40-a yaxın otelə nöqsanları aradan qaldırılmaq üçün müddət verilib. Hal-hazırda regionlarımızda yerləşən otellərdə də ulduz təsnifatı üzrə işlərə başlanılması nəzərdə tutulur. Bu otellərdən tədbirin məkanına birbaşa nəqliyyat xidmətinin təşkili də nəzərdə tutulur.